Son zamanlar kənd təsərrüfatı məhsullarının bazarlarda qiymət artımı müşahidə olunur. İqtisadçılar bunun səbəbini dizel yanacağının qiymətinin qalxması, eləcə də istehsalçıların birbaşa bazarlara çıxışının olmamasında görürlər. Bəs görürsən paytaxt sakinləri bu barədə nə düşünür? Kanal 13 olaraq bu mövzuda Bakı şəhər əhalisi arasında sorğu keçirdik. Onlar yeni çıxan meyvələrdən ala bilirlərmi? Ümumiyyətlə qiymətlər onları qane edirmi? Ha? Alırlar ha. Necədir? Bu ilə vəbşə hər şey bahadır. Qiymətlər hər şey bahadır. Kilas 5 manat, 6 manat olanda tutu da 2 manat, 3 manata satırıq. Biz də dolanmaq lazımdır da. Pesokunu alırıq, qəndini alırıq. Meyvəsini alırıq hamısını. Və alıcılıq qabiliyyəti necədir? İnsanların maddi imkanları var mı almağa? Yox da, demək olar ki, zəifdir. Bəli. Azərbaycanda vəziyyət vəbşə çətindir. Nəsə başqa şey fikirləşmək lazımdır Azərbaycan üçün. Cavanlarımız xaricə üz tutub qaçırlar. Cavanlarımız xaricə üz tutub qaçırlar. Mən neçənci taksi ilə gəlirəm. Hamısı deyir ki, gedirik xaricə. Nəyə görə? Çünki Azərbaycanda imkan yoxdur. İş yoxdur. Yazıq cəmaat qalıb belə. Mən başa istifadə eləmisiniz? Eləmişəm, bəli. Gündəlik nə qədər qazanırsınız? Qazancınız olur? 10 manat, 20 manat. Allah bərəkət versin. Da çörək pulumuz çıxır, Allah bərəkət. Neyini? İldə bir dəfə olan şeydir, gözümüzü buna dikmişik. Bomba kimi. Ala bilirlər mi? Hə, niyə almırlar ki? Kilasın kilosu neçədir? Kilasın kilosu 10 manata var, 8-ə var, 7-yə var, 3-ə var, 2-yə var, hər qiymətə. Qurtlu kilaslar 2 manat. Maddi imkan deyəndə nə bilmək baba. 10 manata kim kilas alır? Alan var? Yaman sual oldu abi. Ha? Alan var. Hə, niyə yoxdur ki 20 manata alan, pulu olanlar alır, niyə almır ki? Keçən də burada satmışdı. Necə idi keçən də müqayisədə bu il aldı? Keçən ilə alaydı, bir ilərmə yox. Keçən bazara adam gəldi, bir adam gəldi. Alıcı qabiliyyəti yoxdur. Gündəlik nə qədər alı verirsiniz? Hə, heç nə. 150, 200, nə bilim. Baxırda al verə, birdən olur 400, 300, baxırda. Bunu var eləmişik. Ancaq ki, bahatçılıqdır da, ala bildiyinizi ala bilirik, ala bilmədiyinizi də ala bilmirik. Allah özü kömək olsun. Qiymətlər necədir? Siz narahat eləyir mi? Bahadır mı, ucuzdur mu? Baha da var, ucuz da var. Pul haradan olacaq, ayba sözüm, pul var, pul yoxdur. Cəmaat da çox çətin vəziyyətdə yaşayır. Biz görürük, Sabirabad kimi yerdən gəlirik, burada alveririk, heç nə də yoxdur. Vallahi nə satırsan? Süt, qatıq, yumurta, əlimizə gələndən. Kənd təsərrüfat malları nə deyirsən, gətirib satırıq. Ancaq çox çətinlik, çətin vəziyyətdir. Bax, bazara adam çətinlik. Gəlir, işte, insandan gəlir. Gəldiyi bazar budur da, gəl 5 dənə adam gəlir. Satıcılar da bazarda. Ancaq elə satanlardır, alanları göstərir. Bir dənə bak, gör, alan var, hamı satanlardır. İndi Allah rəhmət etsin, hər yerdə marketlər var, zamat gedir. Şükür eləyirik ki, bala başa durur, min şükür. Şükür ona eləyirik ki, ona şükür eləyirik ki, yaşayırıq da ölməmişik. Acından ölmürük, yaşayırıq, ona şükür eləyirik. Hələ bilmirəm, pullarımı yığmamışam. Səhər açılanda ham yəni suya paylayıram, indi evə gedəndə pullarımı yığacam. Günləri nə qədər dolanışığın olur evdə? Evdə, yox, evdə. Burada nə qədər pul burada, satırsan, burada satıram da 500-600 manatlıq mal satıb gedirəm. Mən onları oradan alıb da gətirirəm də indi. Onun ay sağ ol. Onun mayası elə 500-600 manat mayası olur. Valla burada da satıb yığanda elə həmin pulu yığıram. Evdə rasodum çox olur deyə burada qazana bilmirəm. Ha belə. Mən toyuq cücə qızım. Necədir alırlar malıcılıq qabiliyyəti necədir? Valla çox zəifçilik. Yəni alıcı qüvvəsi yoxdur. Bax, səhər açılandan nə qədər, neçə manat? Bax, indi saat 12-dir. Neçə manatlıq alır? Baş söz dönüm, saat 12-dir, cəmi 4 dənə çolpa satmışam. Allaha and olsun, heç nə satmamışam. Oturub gözləyirəm, o da heç nə döyür. Oturub baxıram. Keçən ildən müqayisədə indi necədir vəziyyət? Çox zəif, çox zəif. Keçən ilkindən çox zəif. Sizin zəif olmağına səbəb nədir? İnsanların pulu yoxdur. Yoxsa bəli, bəli, pulu yoxdur. Cəmaatın işi yoxdur, pulu yoxdur. Pul olsa niyə gəlib? Kim istəmir ki, alıb yüksün? Pul yoxdur. Pul olsa ham alıb yer qızım. Yoxdur. Gəlsən, qiymətlər razısan? Bələ pistoyur da, yavaş yavaş. Bax, kilosun kilosu 10 manatdır. Alıb yiyə bilirsiniz? Nəyin kilosu? Kilosun kilosu 10 manat, 6 manat. 10 manatda kilosu yox. Yox, kilosu yox, vişnə almışam. Neçə almışam? 2 manat.
Nüvgar eləmisiniz mi bütün meyvelerden? Bəli. Bütün meyvelerden nüvgar eləmisiniz? Yox hələ. Yavaş yavaş eləyirik də. Qiymət bahadır yoxsa özünüz ala bilməm? Yox, baxırıq hansı meyveler bahadır, hansı ucuzdur, cibimizə görə də. Görsən mi, qoca kişiyəm, çörəkdən başqa işini almamışam. Niyə almamışsın? İmkan var mı yoxsa? İmkan hardan olsun ki? Pensiyalı insanların iç pazara girməyə səlahiyyəti yoxdur. Utana utana girirlər, utana utana çıxırlar. Baxırlar, çıxırlar. Baxalıq bu qədərdir ki, heç belə ölçüsü yoxdur. Yəqin ki, özünüz girib baxmışsınız. Bizdən də yaxşı bilirsiniz. Bax, nüvgər eləmişsinizmi? Bax, təzə mövsüm meyvələrdən. Fikirləşirik. Nə qədər pensiya alırsınız dayıcan? Çox aşağı. 175, 275 manat. Dolana bilirsinizmi onu? Dolanmaq olur. Təbii ki, yox. Mən sizdən soruşuram. Yox. Heç cürə. Dolanmaq çətin məsələdir. Mən bir şeydən qorxuram ki, birazdan sonra havamıza da qiymət qoyarlar insanların ölçüsünə görə. Mən də biraz gömbulam, yəqin ki, mənim qiymətim biraz dəyərli olur, çox olacaq, baha olacaq. Çox bir şey almışam, lazım olun. Vişnə, qarğı dalı, xoşladığımız. Hə? Necədir, qiymətlər qan eləyir? Mənə həri. İndi sezondur, 2 manatdır vişnə, qarğı dalı 70 qəpi, hələ ki qiyməti düşməyib, amma məni hər şey qan eləyir. Azərbaycanda məhsullar datlıdır və 2 manat məncə baha deyil. Bax, kilosun kilosu orada 10 manata da var. Yox, mən belələri almıram. Mən 2 manat, 3 manat gözləyirəm, qiymət biraz ensin və sezona düşsün, yox. Yanmırsınız? Hə də, imkan çatmır sözünüzün. Nəyə imkan çatır? Onu da faydalanıram, yələnirəm, istifadə edirəm, evdəkilərdə də bundan yedirdirəm də, belə deyək. Keçən də müqayisədə indi necədir bazar qiymətləri? Mənə görə yaxşıdır. Mən hər şeydən razılığa da gəlirəm, razı da olurum, amma yenə də artım var. Meyvələri çıxıb da. Necədir? Alıb yiyə bilirsinizmi? Dolanışıq var mı? İndi bahadır, meyvələ bahadır. Ala bilirsinizmi? Hərdən bir dənə, həftədə bir dəfə, iki dəfə alırıq. Çətindir, buraya çətindir almaq. Bax, kilosun kilosu 10 manatdır, nə bilim 8 manata var. Keçən necə idi, bu il necə idi, müqayisə eləyin də bu barədə. Elə bir keçən kilos 2 manat idi, məsələn, 1 manat 50 qəpidir. İndi kilosun kilosu 7 manat, 6 manat, 8 manat. Yaxşı kilos bu dəqiqə 7-8 manatdır. Məsələn, indi əriyi məsələn 1 manat alırdın əriyi, indi əriyin kilosu 6 manatdır kilosu. Qiymət də çox bağlaşır. Həddi məlum. Bax, necədir? İnsanlar sizə duyana bilirlərmi? Maaş alırsınızmı? Pensiya, maaş nə var? Yox, heç nə də maaşda dağılmıyor, heç nə maaş alırmıyor. Ancaq özəl sektorda, yəni özəldə nə, gündəlik nə maaş o dolanırsa o qədər. Yəni 15 manat, 20 manat gündəlik işləyirik, öyle belə. İndi gedirəm bazara. Özünüz bilirsiniz də bütün ölkə danışır, bağaçılıq gedir də, bağaçılıq gedir. Allah ruzumuzu versin ki, qazanaq, ödəyə bilək onu. Bax, mövsümü meyvələrdən nüvgər eləmək imkan var mı? Bahadır, bahadır. İndi gənə deyirəm də, ada ruzuya baxır. Ruzu varsa, gənə çətinlik çəkir. Ancaq elə adam var ki, safsim çətinlik çəkir. Bax, kilosun kilosu 10 manat, 8 manat. Bəli, əri. Biraz alırıq da uşaqlar üçün məcburi alırıq. Uşaq var axı, vitamin lazımdır. Nu bağçılıqdır. Biz belə ölkədə yaşayırıq ki, yaşıllıqdır. Yəni hər şey var, vallah. Bundan gözəl ölkə var mı? Biraz ucuzluq olsa vəbcə biz kef çəkərdik. Yox, yox, bahadır, çox bahadır. Nə ala bilmədi? Aldım yan bahadır amma, baha. Bax, mövsümü meyvə bahadır, çox baha. Çox baha. 5 manata ərik olar. Hələ ucuzu 5 manatdır. 5-dən aşağı ərik yoxdur, bahadır, almaq olmur, mümkün deyil. Hərəsinə yarım kilo, yarım kilo alsın, gətirdiyim pulu ödəmir. Çox bahadır. Nüvgər eləyə bilmişsinizmi heç olmasa? Elə şey var, yox. Elə meyvə var, yox. Eləmək olmur, mümkün deyil, bahadır. Niyə eləyə bilmişsiniz? Maddiyyat var? Maddiyyat yox, çətindir, iş yox, güc yox, çətindir. İşləyirsinizmi? Mən işləyirəm, uşaq saxlayıram, amma yenə də çatmaq olmur. Yoldaşım da taksidir. Özünüz bilirsiniz, taksidə bu saat çətindir. Bahadır, bax, çox. Nə almışsan indi, bax? Pomidor, xiyar, yarım kilo gilas, göyərti. Gilası neçəyə aldınız? Gilas 3 manat. 3 manatdan aşağı gilas yoxdur. Nə bilim? Keçən də müqayisədə. Bahadır. Dolanışıq necədir keçən də? Çətin. Çətin. Keçənlə baxanda çətindir.
Marketdə ümumiyyətcə çətindir. Ona görə meyvəyə güc çatmır, almaq olmur. Market produkt çətindir, baha da deyin. Tərəvəzə meyvə tərəziyə çatdırmaq olmur.